Kanalımıza müraciət edən şikayətçi Elşad Təhməzov bildirir ki, o yaşadığı Cəlilabad rayonunda haqsızlıqla qarşılaşıb. Belə ki, Azərbaycan Respublikası Dövlət Sığorta Komersiya Şirkətinin Cəlilabad rayon filialının rəhbəri vəzifəsində çalışdığı dövrdə müxtəlif qurumlar tərəfindən ona çirkin təkliflər olub. Təkliflərə rədd cavabı verən şikayətçi böyük baskılarla üzləşib və bu baskılar onun şərlənərək həbs olunması ilə nəticələnib. Məhkəmə sisteminin ədalətsizliyi ilə üzləşən Elşad Təhməzov ölkə rəhbərliyindən ona qarşı edilən bu haqsızlığa ədalətli qiymət verilməsini xahiş edir. Problemim ondan ibarətdir ki, daha doğrusu belə deyim də, şikayətim ondan ibarətdir ki, Azərbaycan məhkəmə sistemində qarşılaşdığım haqsızlıqlarla bağlı. Əsas problemim bundan ibarətdir. Nə kimi haqsızlıqlar var? Demək, İlçin bəy, mən belə deyim də, 2016-cı ildən bu günə qədər hətta sizin kanala və digər kanallara verdiyim müsahibələr əsnasında ictimaiyyətə çatdırmışdım ki, mən 2016-cı ildə Azərbaycan Respublikası Dövlət Sığorta Komersiya Şirkətinin Cəlilabad filialının rəhbəri idim və rəhbər olduğum bu dövrdə müəyyən çirkin təkliflər olundu müəyyən qurumlar tərəfindən və mən bunları rədd elədim və bunun qarşılığında müəyyən baskılar oldu. Eyni zamanda məndən və sahibkarı olduğum belə deyim də rəhbəri olduğum bazardan öz könüllü olaraq təbii ki, istəklərinə cavab olaraq Heydər Əliyev fonduna, ümumilli liderimiz Heydər Əliyevin adını daşıyan fonda pullar köçürdüm və bu pullar rayon rəhbərliyi tərəfindən mənimsənilirdi. Və mən bir il müddəti boyunca bu mütəmadi olaraq, həftəlik, aylıq olaraq ödədikdən sonra mən bir ilin yekununda artıq, belə deyim də, məlumat tələb elədim. Pulum hara gedir, necə gedir, hesabat tələb elədim və bundan sonra hadisələr üst-üstə düşdü. Həm Dövlət Sığorta İdarəsindən işlədiyim, rəhbəri elədiyim müddətdə onların təkliflərlə, onların təkliflərlə rədd cavabımla, eyni zamanda da bunu araşdırmağımla mənə artıq düşüncə tərzi dəyişdi. Və qeyri-qanuni olaraq cinayət işi açdılar. Və cinayət işinin əsnasında uzun müddət davam elədi. Və yerli cəmaatın sevincli nəticəsində rəhbərliyə, cənab prezidentə, prezidentimizə, hal-hazırda vitse-prezidentimiz Mehriban xanım Əliyevə elədiyi müraciətlər və digər dövlət ali qurumlarına elədiyi müraciətlər əsnasında və rayon rəhbərliyi sıxışdırıldı. Təbii ki, haqlı olaraq və bəraət aldım yerli məhkəmə tərəfindən və daha sonra onların saxta oyunları ötbastır olsun deyə apellyasiya şikayəti verdilər bizim bəraət qərarından və orada da zərər çəkmiş gəldi, necə öyrədilmişsə, hər bir şey danışıldı və mən onlardan tələb elədim ki, kamera görüntüləri açılsın ya da ki, media nümayəndələri gəlsin. Onlar kamera görüntülərinin açıq olduğunu dedilər, amma media nümayəndələrinə icazə vermədilər. İttiham nədən ibarət idi? İttiham güya ki, mən polis idarəsində müxadiməmi, nəmi, onun özünəmi, qızınamı, nəsə, güya nə vaxtsa sataşmışmışam, belə bir söhbət eləmişdilər. Təbii ki, yalan olaraq. Elə oldu ki, apellyasiyadan da bəraət aldıq. Bizi dedilər ki, gələn məhkəmə gəl, bəraət qərarı götür, hökmü götür, get. Gələn məhkəmə girəndə köməkçi var idi, Elçin. Familiyası yadımdan çıxıb. İsmail Əhmədovun, hakim İsmail Əhmədovun köməkçisi idi. 5000 pul istədi. Mühəndisində danışırsınız, nə pul? Dedi ki, bəs sən Cəlilabad məhkəməsindən bəraəti necə alıbsan? Pulsuz bu qeyri-mümkündür. Ona baş saldım ki, belə pul verilməyibsə. Gəldi nəyəsə 2500 manat. 2000 manat bir qəpiyə verməyəcəm. Məhkəməni təxirə saldılar. Dedilər ki, gələn məhkəmə qərar hazırlamayıb. Gələn məhkəmə gəldim, bəraət qərarını götürməyə. Bir ilə həbs kəsdilər. 5 ay 21-ci günə təsadüf elədi Ali Məhkəməm. Elə ilk Ali Məhkəmədə prosesdə bəraət aldım yenidən. Bəraət aldıqdan sonra təbii ki, haqqım olaraq mən Maliyyə Nazirliyin, təbii ki, bugünkü proses, bugünkü belə deyim də, bizim qanunlar ancaq bu qədər icazə verir ki, biz Maliyyə Nazirliyin şikayət eləyə bilərik.
Maliyyə Nazirindən şikayət elədi kompensasiya, mənəvi zərər olaraq. Nəsimi rayon məhkəməsi, təsəvvür eləyin, cavan bir hakim idi, belə, göyçək, cavan bir totuş-motuş adam idi. Belə gəldi, cavan oğlan əlində konstitusiyaya girdi, baxdı, açılış elədi, sonra ki, bir neçə prosesdən sonra mən deyim ki, bəs süründürməçilik eləməyin də, nədir qərar, yekunlaşdırın. Çünki rayon yeri ged, gəl, hamısı xərç tələb eləyir, əlavə işlər var, insanın çatdırmaq olmur. Nəsə təsəvvür eləyim, mən maddi zərər bir yana, yana o 37.000 nə qədər maddi olaraq göstərmişdi çeklərlə, dəlillərlə, sübutlarla ki, bu qədər bizə maddi zərər dəyib, fakt olaraq. Əslində, çox zərər dəyib, amma əlimizdə olan çeklərlə, əlimizdə olan o maddi sübutlarla 37.000 nə qədərsə belə zərər dəymişdi. Və eyni zamanda mən 2 milyon manat büdcədən tutulub Heydər Əliyev fonduna köçürülməsini tələb iddia irəli sürmüşdüm. Səbəb də o idi ki, çünki bu proseslərin hamısının əvvəlində bizim fonda köçdüyümüz pulların ünvanına çatdırılmaması, fondu eyni zamanda dövlət nümayəndələrini aldatmaqla bizim ora köçdüyümüz pulları kimlərinsə mənimsəməsi olaraq iş bu motivdə başladığına görə mən də elə bu mübarizəni o formada apardım. Qoy elə pul da tutulsun. Zatən bizim istəyimiz o idi ki, pulu fonda köçürdəndə bilirik ki, fond bağçalara, kimsəsiz uşaqlara, nə bilim, müəyyən yerlərə yardımlar eləyir, məktəblərə inşa eləyir, məktəblərə tikir. Biz də xeyri olaraq pulu bu istiqamətdə xərclənilməsinə sərf olunması üçün pulu köçürdürdük fonda. Deyirəm, elə tak-tak, elə bil ki, o içəridə, üzr istəyirəm, həbsdə olduğum müddətdə, elə bil ki, işləmişəm, bu pulu qazanmışam, qoy bu pul da köçsün fondu. Bu iddia da təmin olunmadı. Təsəvvür eləyin, məhkəmədə hakim hələ maddi zərər olaraq, mənəvizə 1500 manat Azərbaycan manatı bizə məbləğdə Maliyyə Nazirini cərməliyib və bizə kompensasiya olaraq 1500 manat, Azərbaycan manatı məvacib kəsib. Sual verirəm ki, hakim, əvvəl başlayanda söhbətə ona möhtərəm hakim demişdim. Təbii ki, Azərbaycanda məsələ var ki, deyir, insanı geyiminə görə qarşılayar, qabiliyyət və qanacağına görə, biliyinə, elminə görə yola salarlar. Prosesə başlayanda möhtərəm hakim müraciət eləmişdim. Prosesdən sonra 1500 manat cərimə kəsdi. Bəs mən ona dedim ki, hakim, artıq möhtərəm sözü yox idi orada. Təbii ki, bu cinayət deyil, mən istəsəm onu deyərəm, əgər haqq eləmirsə demərəm. Artıq hakim deyə müraciət elədim. Yəni, onun bir növ izah elədim ki, dedim, bəs siz bir hakim olaraq işdən çıxardırırsınız, gedirsiniz həbsdə yatırsınız. Siz mənə günü 8 manat qədərində bir gününə 12 saat, 24 saatim orada keçir mənim. 24 saatıma 8 manat necə qəpik pul kəsirsiniz. Amma hesablasaq ki, fəhlə 12 saat, 8 saat iş rejimi, yəni əl əməyi olaraq, 15-25 manat arası dəyişir. Siz hansı haqdan, hansı düşüncə tərzindən bu qərarı verirsiniz? Təbii ki, Azərbaycanda söz azadlığı var, fikir azadlığı var və məndə belə ehtimal və şübhə yarandı ki, o insanın, necə ki, bəzi həkimlərin həkimliyidən xəbəri olmadığı kimi, bəzi sahələrin nümayəndələrin necə öz sahəsindən xəbəri olmadığı kimi, mən elə başa düşdüm ki, o insanda necə əqli çatışmamazlıq ola bilər, insandır, indi hər hansı bir yoluna gəlib çıxıb ora və yaxud da ola bilər ki, ehtimal yarandı və bu cinayət deyil, kimsə də sabah bu mənim sözümə görə mənə cinayət işi qaldıra bilməz. Çünki fikir azadlığı var, mən fikrimi deyirəm, bu məndə şübhə yaratdı. Çünki təsəvvür edin, bu, yəni körpə uşaq belə bunu anlayardı. Əlində konstitusiya daşıyasan və insanların taliyyə sənin iki dodağın arasında bərqərar ola müəyyən qismdə. Yəni təbii ki, bu çox gülməli bir prosesdir. Biz təbii ki, şikayət elədik indi apellyasiya. Mən həmin vaxtda Türkiyədə idim. Apellyasiya etməni olmadan, mənim iştirakım olmadan harada qərar verib, o da qüvvədə saxlayıb. Və bu günləri ən son Ali Məhkəmədə oldu. Ali Məhkəmədə təsəvvür edin, hakim ilə özü çıxdı orada danışdı, bəs təmin edilməsin filan. Heç sual vermədilər ki, ay vətəndaş, sən bura nə üçün bu cərməni tələb eləyirsən, filan eləyirsən. Heç bir, yəni bir çox belə laqeyd şəkildə, bayağı şəkildə məhkəmələr keçirilir. Təsəvvür edin, saat 10 üçün mənim prosesimdir. Mənim prosesimdə bəlkə də bir 40 adam, 50 adamda əlavə şikayətçi, vəkil, zərər çəkmiş, başqa insanlar iştirak edir qardaş. Bəlkə mən belə məhkəmə olmaz axı.
Bu barədə də rəsmi olaraq mən cənab prezidentə bir neçə gün əvvəl, artıq məhkəmə günü bəlli olduqdan sonra cənab prezidentimiz İlham Əliyevə müraciət eləmişdim. Vitse prezidentimiz Mehriban xanım Əliyevə müraciət eləmişdim. Heydər Əliyev fondunun vitse prezidenti Leyla xanım Əliyevə müraciət eləmişdim. Ola bilər ki, teleqramlarda gecişmə var, hələ baxılmayıb, amma yenə də bu işi mən belə buraxmayacağam. Böyük ehtimal Ali Məhkəmənin plenumuna şikayət eləyəcəyi. Olmasa, mən bu işi Avropa Məhkəməsinə qədər aparacağım. Yəni, bu mümkünsüzdür. Ki, məhkəmə prosesləri zamanı sizə təzyiqlər olub, yoxsa yox, qarşı tərəfdə? Təbii ki, ilk əvvəl çox təzyiqlər oldu. Bu işin üstünə davam edir mi bu təzyiqlər? Təzyiqlər yox. Bu günləri artıq müəyyən qisim azalıb. Artıq təzyiqlər olunmur. Müəyyən hədə gəlmələr ara bir olurdu ara sıra, amma indi artıq yoxdur. Bu gün də fondun adından istifadə edərək bu qeyri-qanuni tələblər sizdə davam edir, yoxsa yox? Elçin bəy, demək istəyirsən ki, davam edir 37, daha kəskin, daha ciddi, eləmi? Bu, biraz sonranın mövzusudur. Hələlik nisbi sakitçilikdir, hər şey yaxşıdır. Hələlik, inşallah, ümid eləyirəm ki, yaxşı qaydada davam eləyəcək. Soran mövzusudur. Çətinliyim olarsa, media vasitəsində diqqətə çatdıraram bunu. Birinci dəfə dediniz ki, hakim köməkçisi sizdən 5000 manat pul istəyib. Hakimin və köməkçisinin hərəkətlərindən hər hansı bir orqana şikayət etdinizmi? Təbii ki, mən bütün müraciətlərimdə, istər video roliklə çəkilişlər hazırlamalarında, ümumiyyətlə bütün ali orqanlara müraciətlərimdə mən bu şikayətləri dilə gətirmişəm. 1700-dən çox məktub, bandrollu məktub, faks və telegramlar gedib. Amma çox əfsuslar olsun ki, belə bir qəribə bir şey var. Təsəvvür eləyin, əlidən şikayət eləyirsən, işə baxılması üçün əlinin üstünə ötürürlər. Çox belə acıncaqlı, gülməli və eyni zamanda ağlamalı bir haldır. Sən şikayət elədin əli, təzdən onun üstünə qayıdırsa o şikayət, o sənin şöyə nəcə düzgün yanaşa bilər, nəcə düzgün baxa bilər. Bu çox qəribə bir şeydir. Bu cür, yəni şikayətlər olub təbii ki. Mənim də bir istəyim var. Ya bu pul bu büdcədən tutulsun, Heydər Əliyev fonduna köçürülsün, ya da ki, o 3 hakim 3-ü də 5 ay 20 gün müddəti minimum olmaq şərti ilə həbs olunsunlar. Alternativ istəyim yoxdur. Bir dənə variant var. Çünki ən azından mən hələ səbirlə gözləyirəm ki, Azərbaycanda hüquq öz sözünü deyəcək. Çünki bildiyim bir düşüncə tərzi var, qisas qiyamətə qalmaz. Yəni, Azərbaycanda cinayət və cinayətkarlıqla mübarizə idarəsi varsa, demək, dövlətin marağı cinayətkarlığı aradan qaldırmaqdır. Cinayətkarlar yetişdirmək deyil. Amma bu günləri, əgər belə ədalətsiz hökmlər nəticəsində, ədalətsiz hökmlər verilirsə və insan avtomatik olaraq artıq düşüncə tərzində yanlış istiqamətlərə yönəlir. Misal belə deyək, təsəvvür eləyin, mən bu belə deyək də haqsızlıqla qarşılaşıram. Söhbət 5 ay, 21 gün, 10 ay, 1 il, 5 gün olmağı deyil. Bir gün olsa belə, təsəvvür eləyin, insanın valideynləri, ailəsi, yaxınları, sevdikləri, sevənləri nə boyu da əziyyət çəkir, sarsıntı keçirdir, infarkt keçirdəni olur, xəstələnəni olur, müəyyən acılar yaşayanı olur. İndi təsəvvür eləyin, bütün bunlar bir mərd bir insanın başına gəlir. Ya buna qanunla cavab verilməli olaraq qarşı, ya da insan artıq yanlış-yanlış istiqamətlərə düşüncələri yönəlir. Belə deyək də, əgər indi bu ən son instansiyada da, plenumda da, əgər bu bizim tələbimiz yerini tapmasa, ondan sonra artıq nə cür qərar veriləcəksə, artıq onu da mən təxmin eləmirəm, eləmək istəmirəm. Çünki bu cəzasız qala bilməz. Nə cür mən yanlış yerə cinayət işi açsınlar, kimsə əlin qolu sallayıb gedəcək, biz o boyda əzab çəkəcəyik, özümüz, ailəmiz olaraq. Bu, əslində mənə qarşı hörmətsizlik deyil. Mən və mənim kimi insanlara da hörmətsizlikdir. Bu, birbaşa dövlətə, dövlət rəhbərliyinə hörmətsizlikdir ki, insanları dövlətin üstündən qaldırmağa sanki sövq olunub, düşünülmüşdür. Yəni, olmaz. Mən dövlətə qarşı terrorist deyiləm, ümumiyyətlə terrorist deyiləm, mən ümumiyyətlə
yan, normal sadə vətəndaşam, ali təhsilli insanam, işimi görürəm və işimdə də mükəmməl işimi görürəm. Yaxşı, tutun basınan bunu bir-bir içəri, kim sizin xoşda gəlmir, birinin sifəti, birinin əməli, birinin əvi yaxşı bu dövləti qulluğu niyə kim qalacaq, qardaş? Son olaraq yenə də bütün dövlətin bu iş üzrə ali qurumlarına müraciət eləmək istəyirəm. Yəni, artıq o biri qurumlara müraciət eləmək istəmirəm. Niyə? Çünki, yəni, dildə deyirik, nə qədər əsr müraciət edəcək? Heç bir qurum normal fəaliyyət göstərmir. Yenə də ümidimiz cənab prezidentimizədir. Buradan üzümü cənab prezidentimiz İlham Əliyevə tuturam. Və demək istəyirəm ki, cənab prezident, sizin atanızın, bizim ümumili liderimiz Heydər Əliyevin belə bir sözü var idi. Deyirdi, dövlət iki halda sarsıla bilər. Bir, cinayətkarlar cəzasız qalanda, iki, günahsıza cəza veriləndə. Və bugün bəli, günahsıza cəza verilib və cinayətkarlar da çöldədir. Cənab prezident, sizdən bir vətəndaş olaraq, Azərbaycan Respublikasının vətəndaşı olaraq xahiş edirəm ki, bu iş üzrə araşdırmanı öz öhdənizə götürəsiniz. İmkan daxilində vaxt olarsa, dəyərli vaxtınızı ayırıb qəbul eləyəsiniz və bu istiqamətinizə mənə kömək eləyəsiniz. İkinci üzümü Mehriban xanım Əliyevə tuturam və deyirəm ki, Mehriban xanım, gördüyünüz əməllər göz qabağındadır, gördüyünüz işlər göz qabağındadır və xahiş edirəm bu iş üzrə də diqqət ayırasınız. Üçüncü müraciətimdə Leyla xanım Əliyevə olar ki, təbii ki, vitse prezident, Heydər Əliyev onun vitse prezidenti olaraq bu iş üzrə diqqət ayırsın, imkan daxilində vaxt olsa qəbul eləsin. Mən bütün bu fikirlərimi çatdırım. Efir vasitəsilə müəyyən etik qaydalara riayət eləyərək, etik qaydalara kənara çıxmağım üçün, təbii ki, mən dövlət qulluqçusu olmuşam, müəyyən şeylərin, təbii ki, buna bütün dünya səviyyəli baxılır. Qarşı tərəfi güldürməmək məqsədi ilə düşmənlərimiz var və biz bu günləri müharibə şəraitində yaşayırıq. Hər şeyi açıqlamaq olmaz. Mən bunu bir dövlət qulluqçusu olaraq aldığım tərbiyədən bilirəm. Amma müəyyən şeylər var ki, mən onlara çatdırmaq istəyirəm, qəbul eləsinlər, deyim. Və sonda yenə də xahiş edirəm ki, bu 2 milyon manat mənəvi zərər olaraq, mənim haqqım olaraq, vətəndaş olaraq haqqım olaraq, qanunsuz həbsi yatdığım üçün haqqım olaraq, əslində mənim bir günüm belə 2 milyonla daha artığına layiqdir. Çünki insan ömrü bir gün yox, bir saniyəsi daha artığına layiq. Təəssüflə olsun ki, biz bunu yaşdaşanda anlayırıq. İnsan gəncliyinə nə qədər gəldi, xərcləyir ömrün. Amma qocalanda milyardı varsa, bir gün daha artıq yaşaması üçün milyardlarından keçər. Demək ki, insan ömrünün bir günü milyardlardan daha qiymətlidir. Ona görə də, amma simvolik olaraq 2 milyon rəqəm biz artıq iddiaya sürmüşük, xahiş edirəm, 2 milyon manat tutulsun. Əks təqdirdə o 3 hakimin 3-ü də cəzalandırılsın. Ən azı 5 ay 20 gün hər biri 3-ü də olmaq ayrı-ayrılığı şərtli ilə 5 ay 20 gün cəzalarını alıb həbsdə yatsınlar və mənim ailəmin, mənim, sevdiklərimin və sevənlərimin nə çəkdiyim bir azıq da olsa anlasınlar. Və bilsinlər ki, bu da yerdə qalan hakimlərə ibrət dərsi olar və eyni zamanda xalqın dövlətə sevgisi yaranar ki, artıq ədalətsizliyin biri aradan qalxdı. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.